Surə-i Nisa ayə 78 və 79. Əuzu billah mineşşeytanirracim. Pənah paruh Allah'a dərgahdan qovulan şeytanın şərlərindən. Əynəma təkunu, harda olasuz, yudrikumul mevt. Dərk eləyəcək sizin ölüm, ya yetişəcək sizin üçün ölüm. Və ləv kuntum, və əgər olasuz fi burucin müşəyyədə, biz möhkəm saxtımanlarda, və in tusibhum, və əgər yetişə onlar üçün həsənətun, yaxşılıq ya mənfəəti, yəqulu, deyərlər, hazihi, bu dediyimiz min indillah, Allahın yanındandır. Və in tusibhum, və əgər yetişə onlar üçün səyyətün, bir qolay iş ya çətinlik, yəqulu, deyərlər, hazihi, bu dediyimiz min indikə, sənin yanındandır, yəni Peyğəmbərə deyərlər. Qul de kullun min indillah, hamısı Allah yanındandır. Fəmali haulai, nə olub onlara, qəvmi, o quruh qovma, la yəkadunə, yaxın olmurlar, yəfqəhunə hədisa, düşünələr sözü. Ma əsabəkə, o ki yetişər sənin üçün min həsənətin, yaxşılıqdan, fəminəllah, pəs Allahdandır. Və ma əsabəkə min səyyətin, və o ki yetişər sənin üçün bir pis əməli ya çətinliyi, fəmin nəfsikə, bəs özündəndir. Və ərsəlnakə, və göndərmişik Peyğəmbərim səni linnası, cəmaət üçün rəsula, elçılığa ya peyğəmbərliğa, və kəfa billahi şəhida, və kifayət elər Allah üçün şəhadət vermək. Sədəqəllahul əliyyul əzim.